Vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bu gün biz sizə Masazır qəsəbəsində əsas yolun tam kənarında, əsas prospektdən 20 metr kənarda 2 mərtəbə 5 otaqlı kupçalı həyət evinin çəkilinə gəlmişik. Görürsünüz, belə bir həyətimiz var, jalüz qapılardır. Burada da əl qapısı da var. Yerdən bir neçə daş kürsülüdür və hər mərtəbənin arası beton monolitdir. Demək, kupçalıdır. Çox böyük bir evdir, geniş evdir. Daxil oluq mənzilimizə. Metlaq olan hər bir hissəsi polla təchiz edilib. Burada belə bir qardırobu var. Xırda tamamlansı işləri qalıb mənzilimizin. Burada yerləşir qonaq otağı. Mənzilin üstün cəhəti odur ki, yəni prospekt yolunun tam kənarındadır. 2 mərtəbə 5 otaqlı. Birinci mərtəbədə bir zal və bir yataq otağı mətbəxdən ibarətdir. Geniş belə bir mətbəximiz var. Mətbəxin də yeri istipolla təchiz edilib. Burada sanitar qovşağıdır. Mətbəx, koridor, sanitar qovşaq istipoldur və yuxarı qalxırıq. Kollektor sistemi də bu hissədən yığılıb. Görürsünüz. Və yuxarıda da yataq otaqları var. Yola yaxındır. Ən üstün cəhətidir ki, mənzilimizin yola çox yaxındır. Burada mənzil bu hissələr düzələcək. Balkona çıxışdır. Burada yerləşir bir yataq otağı. İkinci, demək, mərtəbənin sanitar qovşağıdır. Bütün otaqlar çox geniş. Qoşa daşdan tikilib. Mərtəbələr monolit beton. Burada isə digər yataq otağı. Satış qiyməti təyin edilib 150 min manat. Real alıcıya təbii ki, endirim nəzərdə tutulub. Dolğun ətraflı məlumat üçün buyurun zəng eləyə bilərsiniz. Bu günə bu qədər, sağ olun.